Müəllimlər, müəllim olmaq istəyən, həmçinin sertifikasiya hazırlaşan namizədlər, hər birinizin maraqlandığı, soruşduğu suala cavab olaraq demək istəyirəm ki, may ayında sıfırdan həm əyani, həm onlayn qruplarım açılır. Deməli, Azərbaycan dili, ədəbiyyat və kurikulum üzrə və bu dərslərə necə qoşula bilərsə 055-592-3361 WhatsApp nömrəsinə yazaraq ətraflı məlumat əldə edib, həm də qeydiyyata düşə bilərsiniz. Dərslərimiz deməli əyani olaraq keçirilir, bir də onlayn şəkildə. Onlayn hazırlıqlarımız Zoom və WhatsApp üzərindən keçirilir. WhatsApp üzərindən dərslər hansı qaydada olur, onu əvvəlcə qeyd edim. Hər dərsin video izahı göndərilir, öncədən hər bir dərsin video izahı və müəllimlər həmin o dərsləri izləyirlər. Sonra isə dərs zamanı, yəni təyin olunan xüsusi günlərdə həmin o dərslər sual-cavab olunur. Bütün mövzudan bir-bir sual-cavab edilir. Həmçinin bundan öncəki dərslərdə, yəni qalan vaxtımızda da bundan öncəki dərslərdə hər birin sual-cavab edirik. Eləcə də yəni göndərilən testlər, onlar hamısı işlənilir, yoxlanılır. Yəni belə deyim də, işlənilən testlərin müəllimlər cavablarını göndərir, onları yoxlayırıq, müzakirə edirik. Bir-bir yəni səhvləri yoxlayırıq. Kimin nə səhvi varsa dəfələrlə qeyd edirəm ki, göndərin. Yəni qrupda olan müəllimlər bilir ki, dəfələrlə, yəni kimsə hətta kənardan baxsa onun adını dəfələrlə işarə edirəm ki, yəni o müəllim baxsın, görsün, qoşulsun. Ümumiyyətlə müəllimlərimiz çox fəaldılar. Amma yəni hər dəfə də qeyd edirik, fəal olmayan kimsə olanda onu dərhal dərsə yönəldirik və bu baxımdan da yəni həm Azərbaycan bölməsi üzrə kurikulum var, həm də rus bölməsi üzrə kurikulum var onlayn. Eləcə də əyani də olacaq may ayında. Yəni kimlər belə deyim, əyani və yaxud onlayn dərslərlə maraqlanırsa, rəylər bölməsində onu da qeyd etsin. Və ən çox verilən suallardan biri bütün proqramı çatdıracağıqmı? Yəni mən sıfırdan istəyirəm. Bəli, may ayından sıfırdan qruplarımız olacaq. Bir daha qeyd edirəm, əyani, yəni kursda canlı şəkildə və digər onlayn, yəni onlayn dərslər də elədir ki, onlarda da təbii ki, o əlaqə, müəllimlə əlaqə, yəni müəllimlə əlaqə olacaq. Rus bölməsi üzrə kurikulumda, yəni digər bir müəllim Yeganə İmanova və mən, yəni Günel Əliyeva birlikdə tədris edirik. Belə deyim, həm əyani, həm onlayn dərslərimiz sıfırdan keçiriləcək may ayında və bütün proqram bəli çatdırılacaq. Yəni əgər siz MİQ imtahanına, yəni müəllimlərin işə qəbuluna hazırlaşırsınızsa, deməli siz bu may, iyun ayları bildiğimde 2 ay və indi iyul imtahan tarixi hələ ki tam bəlli deyil. Yəni imtahan gününə dək qoşula bilərsiniz, bütün proqramı keçəcək və təkrar da edəcək. Amma siz sertifikasiya hazırlaşırsınızsa, qoşulduğunuz hazırlığın müddətindən sonra da, yəni sertifikasiya vaxtı elan olunana dək yenə də davam etdirə də bilərsiniz hazırlığınızı. Və testlərə gəlincə hansı testlər işlənilir? Yəni belə deyim ki, maksimum 10.000 test toplusu Günel Əliyeva, yəni müəllifə mən olduğum testlər, həmçinin yəni kurikulumdan, Azərbaycan ədəbiyyatının hər birindən bunları da işləyirik. Eləcə də Güvən və Erim Nəşriyyatının test toplularını işləyirik Azərbaycan ədəbiyyatdan. Və həmçinin belə deyim ki, dərslərdə yəni əsas məsələ mən sual-cavaba çox üstünlük verirəm. Bütün xırdalıqlardan, bütün mövzulardan ki, çünki sual-cavab çox vacibdir. Əgər sual-cavabda müəllim yaxşı iştirak edirsə, o testləri də tapa bilir. Həmçinin testlərin müzakirəsi, yəni bütün suallar cavablandırılır. Kimin qeyd etdim, kim nəyə başa düşmürsə, nə sual varsa asanlıqla, yəni rahatlıqla soruşa bilər. Həmçinin testlərin video izahları da göndərilir. Yəni belə deyim ki, oturub tam bir şəkildə o videonu izləmək də olar. Yəni kim istəyirsə oturub tam şəkildə videonu 2 dəfə izləsin, 3 dəfə izləsin. Həmçinin Zoom dərsinə qoşulanlara, yəni Zoom bilirsiniz ki, canlı dərslər kimi olurdu. Yəni görüntülü canlı dərs necə, o da elə olur. Zoom dərsinə qoşulanlara isə bu WhatsApp dərsləri də hədiyə olunur. Yəni bu da bir üstünlük. Bəs WhatsApp-a qoşulanlara hədiyə var mı? Əlbəttə ki, var. WhatsApp-a qoşulanlara da 3 dənə qrup, yəni əlavə sual-cavab, maksimum test, həmçinin qeydlər qrupu, orada müəyyən qaydalar, qeydlər göndərir. Bunlar da hədiyə olunur. Yəni
Bir daha qeyd edirəm, sizi maraqlandıran əyani və yaxud onlayn dərslərimlə bağlı sualları rəylər bölməsindən qeyd edə bilərsiniz. Və nəticələrə gəlincə, hər il sıfırdan başlayaraq və çox yüksək nəticələr əldə olunur. Bunları əlbəttə ki, mən həmişə paylaşıram, qeyd edirəm də. O baxımdan da çalışın ki, yəni əsas məsələ qoşularkən belə dərsdə fəal olmaqdır. Yəni, ola bilər ki, sizin yadınızdan çıxıbdır, ola bilər ki, siz çoxdan da belə deyim də işləmişsiniz, məşğul olmuşsunuz, unutmuşsunuz. Bunlar qətiyyən problem deyil. Sadəcə olaraq dediyim kimi dərslərdə fəal olmaq lazımdır. Deyilən hər bir şeyi öyrənmək və düzgün istiqamətli getmək. Bir məsələni də qeyd edim. Bəzən olur ki, müəllim qoşulur məsələn deyək ki, hazırlığa. Amma yəni deyilənləri oxumur, deyilən testləri oxumur. Özü belə deyim də hardan gəldi onu işləyir. Yəni səhv, düz, bu artıq düzgün deyil. Yəni ona görə də çalışın ki, öz yəni bizim göstərdiyimiz metodla siz qoşulduğunuz kursun, yəni müəlliminin belə deyim, mənim göstərdiyim o metodlarla öyrənin. Çünki mən araşdırıram, axtarıram ən yaxşısını, ən düzgününü qəbul edir. Yəni bu kurikulumdan da bir çox testlər qeyd etdiyim kimi, həm sürətli öyrənmə proqramı, yəni öz müəllif olduğum kitablar, əlavə olaraq da yəni digər time-ım kitabı da təbii ki, onu da keçirik, maksimum, digər maksimum testlərimiz var. Onu da işlədirik. Yəni, harada yaxşı belə deyim də məsləhət görəcəyim testlər var, onları işlədirik. Ona görə də çalışın, yəni bu deyilənlərə əməl edin, dərs vaxtı da, dərsdən öncə də məlumat veriləcək ki, dərsdə necə iştirak etmək lazımdır, hansı testlər istifadə olunur və s. Siz rəylər bölməsində qeyd etdiyim kimi, əyani yoxsa onlayn dərslərlə hansıları ilə maraqlanırsınızsa qeyd edə bilərsiniz. Belə, hər birinizə minnətdaram, imtahanda uğurlar arz edirəm.